Sana vaxtınız xeyir. Sabah hanım siz sizde. Allah evladlarınızı da saxlasın. Mən sizin müraciətinizə görə gəldim. Çox sağ olun. Gəlin, burada da keçin. Gəlin, keçin. Bu nedir? Burada evdir. Yanlış yanında yer tapmışsın yatmağa. Ben sizin aslında buranı böyle gördüm. Ben sizin problemlerle tanışam. Elə buradan başlayaq. Bax bu Səma xanımın, Səma Kazımova. 4 uşağı var. Bax, onun yaşadığı yer və belə də hamam tuvaleti də buradır. Bu, bu vəziyyətdədir. Limanı saxlayam, onunla şahlarına. Bu, burada bunun çöldə oturduğu yerdir. Bu, belə çıxır mətbəxtdir, orada da pəncərəsi yoxdur. Bu belə çıxış mətbəxdir. Yəni hər yer, yəni ki şəraitçan şəraitsiz yerdir. Bu evi də gördünüzmü? Bu evdəki yəni heç nə də yerə torpağın üstündə bir otaqlı belə yağış yağan dörd bir yan kifs əlir. Kifs iyisi gəlir. Yəni insan yaşaya bilməz burada. İndi bunların heç oturmağa stolu da yoxdur. Bu stolu da gedib gətirdilər ki, qonşudan ki, uşaq getdi gətirdi ki, mən oturum. Mən də heç oturmadım burada. Əslində mənə yazı not götürmək üçün bu lazım idi. Ürəyim də gəlmədi açıq oturam. Ki, yəni oturmağa stolu da yoxdur. Çox, yəni çox dözülməz bir vəziyyətdir. Həqiqətən dözülməz bir vəziyyətdir. Mən Səmanın bax bu uşaqları var. Səmanın bu uşağı 2 nömrəli şuvalan İnternet məktəbində oxuyub, dövlət sağ olsun. Onu təmin edib, orada da aparacaqlar. Mən də indi kömək elədim, aparacaq uşağını təhvil verəcək, orada oxuyacaq. Böyük oğlu hara getdi? Böyük oğlu danışmış, xəstədir, laldır, kardır. Qızıdır, məktəbə getməlidir, gedə bilmir, bu da balaca körpəsidir. Çox ağır bir şəraitdə yaşayır. Və mənim üçün burada çıxan nəticə ondan ibarətdir ki, yəni bu ailə elə bir vəziyyətdədir ki, bunun sənədini yoxlamaq ki, sənə sosial yardım düşür, düşmür, sən yalan danışırsan, sən kimsən, nəçisən, bu sualları verməyin özü eyibdir. Sadəcə olaraq eyibdir. Və mən çox üzgünəm ki, bu günə qədər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin əməkdaşları olub sizdə. Gəlib ki, dəbə. Mənə deyirlər ki, bu uşaq şualına gedməlidir, təzədən sənət göndərməlisən. Yox, uşağı demirəm, sənət sosial yardımla bağlı deyirəm. Aprel ayını alırdım, kəsirdi, vaxtı bitdi. Ondan sonra düzəldə bilmədim. Niyə düzəldə bilmədin? 2 dəfə göndərdim, imtina cavabı gəlir. Mən çox üzgünəm ki, yəni ki, bunun heç göndərməsinə ehtiyac yoxdur. Dövlətin məsul olduğu idarənin əməkdaşları özləri gəlib bunu İşini düzəltməlidir, kömək eləməlidir. O nə yazacaq? Bu qadın hansı vəziyyətdədir, özü sənət düzəldə. Bu hansı vəziyyətdə yaşayır ki, bunun savadı, elmi olsaydı, gedib bir vəzifədə işləyərdi. Bu hansı gedib nə yazacaq ki, buna kömək eləyəcək? Yəni, bu, ona görə də mən çox üzgünəm və tez bir zamanda bu ailənin hüquqları bərpa olunmalıdır. Mən aidiyyəti üzrə müdafiə edəcəm. Mən də bu videonu ona görə çəkirəm, ictimailəşdirirəm ki, mənim Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ilə problemim yoxdur. Sadəcə olaraq, mən artıq üçüncü videodur ki, bunu çəkirəm ki, əyanı şəkildə göstərim ki, özləri də görsünlər ki, bu şəkildə yanaşma doğru deyil. Məhz bu cür insanlar üçündür o yardım, dövlətin yardımı onun üçündür ki, bu cür insanlar alsınlar. İndi bunun sənədi düz olduğu, olmadığı, bu yaza bildi, yaza bilmədi, sistemə səhv vurdu, getmədi, müraciət eləyə bilmədi. Bu heç mən gəlib bununla gücünə bura çıxdım. Bu yazıq nə tək geçsin o dəriyə, necə gedəcək? Bu uşaqlara kimə deyirsin geçsin? Yaxşı, indi kimsə deyə bilər ki, anası var, anası da xəstədir, anası da baxmır. Atası da 20 il bundan qabaq rəhmətə gedir. Yəni kimsəsizdir də, indi bu neyinəsin?
Çok üzgünüm, çok. 4-5 kilo yığam ki, ben bundan 2 maçı kazanam ki, ben şöyle yapalım. Demek bu bunları topluyor Sema, bunları topluyor. Bak bu kadar topladığım bu zibilden ne kadar pul alıştın? 2 maçı, ben yığıram ki, o yığılsın. Ya da bak uşağlarımı oynamadığına konşuya gönderirim ki, gidin, belki size yemek ben hem de bak, gel Sema, gel bırak, gel bu tarafa, gel, gel buradan, bak benim, gel şu yanımda. Bak ben, şimdi gördünüz da bunu, ben şimdi icra hakimiyeti de köme gidecek. Ben de gücüm çatan kömeyi edirəm. Ama bu ne icra hakimiyyeti, ne deputat ömrü boyu kömək edə bilməz. O imkanlar da yoxdur. Bu dövlətin strukturu ilə bunun üçündür ki, bu cür insanlara kömək edəsin. Əlavə olaraq, mən bu videonu görəcək bütün insanlara müraciət edirəm ki, kimin nəsə gücü çatırsa, bax, evinin pəncərəsi yox, ev yoxdur, ev deyil bu. Kimin nə gücü çatırsa, bu dörd körpüyə və səmiyə kömək edəsin.